pensiyalar kalkıp 65'e ha, o 85'e kalksaydı al olardı, o idareni bağlardılar. Vabşey, çünkü 85'e çıkan olmayacak. Pensiyada çıkandan mühür de alırsan özüne. 20 yıldır namaz kılırsan, hele indi istersen namazı o düzeldesen. Ha ondan da sonra diyorsan ki, Allah ben niye eşitmir? Valla ben de olsam eşitmezsem. Eşitmerim, sen de olsan eşitmezsen. Ve kim seninle reftar eylese, ehemmiyet vermezsen. Andol Allah'a, evladımız bizde, bizim evde, bizle, bizim Allah'la elədiyimiz reftar eylese, evladlıqdan çıxarlar. Günde evladımız bize karşı neçə dəfə günah eləyir. Elhamdülillah, hiç olmasa o qalıb, eləmirlər ya az. Ama biz tezdenin akşama kadar neçə dəfə Allah'a günah eləyirik. Görsən, 3 dəfə, 4 dəfə evlad edir, görsən biri oğluğun adını tutanda, uşağın adını tutanda, görsən üzüyü döndərsən bu yana. Ona bildirirsən ki, mən ondan incimişəm. 2 dəfə də üstünə qoysa, görsən, ay mən səni evladlıqdan çıxartdım.